Azərbaycan hakimiyyətindən maliyyələşən və Azərbaycan hakimiyyətini yerli yersiz tərifləyən mediaya hansılar ki, milyonlarla pul sərf olunur, Azərbaycan xalqı inanmış. Azərbaycan xalqının inandığı, etimad göstərdiyi media məhz azad mediyadır. Azərbaycanda azad medianı boğmaqla hakimiyyət heç nə qazanmayacaq. Bu sözləri Kanal 13-ün rəhbəri Anar Orucov açıq söz proqramında canlı yayın zamanı deyib. Kanal 13-ün rəhbəri cəmiyyət olaraq qazancımızın yalnız azad medianın inkişafı ilə bağlı olacağını bildirib. Media haqqında qanunun prezident tərəfindən imzalanması təəccüb doğurmadı. Çünki belə bir qanun prezidentin xəbəri olmadan parlamentdə müzakirəyə çıxarıla bilməzdi deyə Anar Orucov əlavə edib. Bir durumda Azərbaycanda azad medianı boğmaq kimə sərf eləyir? Kimin əlinə oynayır, obrazlı desəm? Kim bundan qazanacaqdır? Mən bir mənalı şəkildə deyirəm ki, bu sözü bundan Azərbaycan hakimiyyəti qazanmayacaqdır. Bundan əlbəttə ki, Azərbaycan xalqı da qazanmayacaqdır və əlbəttə ki, azad mediada qazana bilməyəcəkdir. Bizim ən çox qazanacağımız burada azad medianı inkişaf etdirməkdən. Çünki insanların inamı var. Məsələn, mənim bir neçə ünsiyyatda olduğum şəxslər var. Azərbaycan hökumətinə yaxın çərçivədə olan şəxslər var. Əziz bəyin ünsiyyatda olduğu şəxslər var ki, mütəmadi olaraq xahiş edirlər ki, məsələn, filan məsələ ilə bağlı, bəlkə, məsələn, narkotiklərin yığışdırılmasından və əhalinin bunlara qarşı mübarizə olmasından bağlı Kanal 13-də çağırışlar olsun, Kanal 13-də müəyyən maarifləndirici məsələlərlə bağlı materiallar olsun. Bunu istəyirlər bizdən. Nəyə görə? Çünki o həm də hökumətin maraqlarından üstə düşür bizim fəaliyyətimiz. Və o zaman bunu bizdən xahiş edirlər. Və xahiş eləməyən səbəbində bir ciddi bir faktor dayanır. O faktor odur ki, Azərbaycan hakimiyyətindən maliyyələşən və Azərbaycan hakimiyyətini yerli yersiz tərifləyən mediaya hansılar ki, milyonlarla pul sərf olunur, Azərbaycan xalqı inanmış. Azərbaycan xalqının inandığı, etimad göstərdiyi media məhz azad mediyadır. Məhz o mediyadır ki, o doğrunu doğru deməyə çalışır. Düzü düz, əyrini əyri deyirik. Və bu mənada Azərbaycan hakimiyyətini sevməyə bilər, amma ehtiyac mütləq hiss eləyəcəkdir. Rüfət bəy, üzr istəyirəm, izləyicilərimizdən üzr istəyirəm. Çox geniş bir belə anlamda cavab verməyə çalışdım, bir obraz yaratmağa çalışdım hazırki durumun. Amma bir şey ortada, bunu da demək istəyirəm ki, hal-hazır ki, qanunvericiliyin qəbul olunması, prezident tərəfinin imzalanması təəccüb doğurmadı. Çünki prezidentin özünün razılığı olmasa, medianın məhdudlaşdırılması ilə bağlı və yaxud da onlayn media qurumlarının lisensiyalaşdırılması yaxud rekstrasiya edilməsindən bağlı bir qanunvericilik Azərbaycan parlamentindən müzakirə çıxarıla bilməzdir. Çünki o parlamentdə, mən hamısını desəm bəlkə yanlış olar, kimsə mənə deyə bilər ki, doğru deyil, 125 nəfər deputat var orada, amma 125 millət vəkilinin ora çox böyük əksəriyyəti təyinatla gedirdilər. Və o nöqteyi nəzərdən bu adamların siyasi hakimiyyətin verdiyi qərarlara, siyasi hakimiyyətin etdiyi təkliflərə qarşı çıxmaq səlahiyyətləri yoxdur.